Sabah Bakının 3 rayonunda qaz olmayacaq. Bu barədə Azərqaz İstehsalat Birliyi məlumat yayıb. Bildirdib ki, Xəzər, Sabunçu və Binəqədi rayonlarında aparılacaq təmir bərpa işləri ilə əlaqədar 30 sentyabr 2024-cü il saat 10:00-dan itibarən qaz təchizatı dayandırılacaq. Məlumata görə, qaz təchizatı dayandırılan müddətdə stansiya, qala, yaşayış massivi, Ləhiş bağları arası, həmçinin Binəqədi şosesi 1, 1-ci, 2-ci, 3-cü mədən əraziləri, Məhəmməd Əmin Rəsulzadə qəsəbəsinin bir hissəsi, Baksol ərazisi və Zəngəzur yaşayış massivi ərazisində istehlakçıların qaz təchizatında müvəqqəti fasilə yaranacaq.